11 noyabr tarixinə olan xəbərlər buraxılışına TV4-də baxırsınız. Tədris prosesi üçün uyğun olmayan şəraitlə əlaqədar Rustav 2 saylı musiqi məktəbində tədris müvəqqəti olaraq dayandırılıb. Folklor mərkəzinin sinif otaqlarında yaranan xoşa gəlməz qoxu burada həm müəllimlərin, həm də şagirdlərin təhsili davam etdirməsini mümkünsüz edib. Bugün folklor məktəbində Vahid Milli Hərəkat üzvləri baş çəkiblər. Məlum olduğu kimi qeyd olunan problemin həlli üçün şəbəkə artıq təmizlənib. Həmçinin yaxın vaxtlarda zirzəmirdə əsaslı işlərin aparılması da nəzərdə tutulur. Hazırda 2 saylı musiqi məktəbində tədris prosesi adi qaydada davam edir. Rustavi Şəhər Şurasının ofisinin əməkdaşları bugün briefing keçiriblər. Məlum olub ki, Şəhər Şurasında əmək müfəttişliyi bir neçə aydır araşdırma aparır və nəticədə Nodar Şeroziyanın Şura ofisinin əməkdaşlarına siyasi zəmində ayrı seçkilik və təqiblərə yol verdiyi müəyyən edilib. Buna görə də Nodar Şeroziyaya səfəri düzəltmək üçün 30 gün vaxt verilib. Qeyd olunan faktlara görə onun 1200 lira cərimə olunduğu da açıqlanıb. Şəhər Şurasının sədri Nodar Şeroziya idarənin əməkdaşlarının briefinginə cavab verərək, həyayran məlumatın həqiqətə uyğun olmadığını qeyd edib. Briefingdə məlum olub ki, Şeroziya ona qarşı kəsilən cərməni ödəməyəcək və qeyd olunan ittihamdan apellyasiyaya şikayət təqdim edəcək. Yaşıl Təşəbbüs kampaniyası çərçivəsində 44 saylı Rustavi Uşaq Bağçasında əkin aksiyası keçirilib. Rustavi Meri Nino Latsabidze, Merin 1-ci müavini Kaha Quruli, AstraZeneca əczatçılıq şirkətinin əməkdaşları ilə birlikdə şəhərin 44 saylı Uşaq Bağçasının yaşıllaşdırılmasında iştirak ediblər. AstraZeneca'nın Gürcüstandakı nümayəndəliyi Yaşıl Təşəbbüs kampaniyası çərçivəsində Rustaviyə Kanada ağcaqayını və Tamarix tingləri hədiyyə edib. Rustavi Meri uşaqlar, müəllimlər və AstraZeneca şirkətinin nümayəndələri ilə birlikdə Uşaq bağçasının həyətində tinglər əkiblər. Rustavi Tıxali şirkəti Şartava Meydanının su təchizatı sisteminin tam bərpası çərçivəsində yeni şəbəkəyə keçmək üçün işlər həyata keçirir. Su axınlarının idarə olunmasını təkmilləşdirilməsi məqsədi ilə yeni magistral boruya 4 yeni bağlayıcı və idarə etmə klapanı quraşdırılacaq. Bununla əlaqədar noyabrın 11-i saat 10:00-dan 12 noyabr saat 10:00-dək Rustavi şəhərinin bəzi mikrorayonlarında suyun verilməsində məhdudiyyətlər olacaq. Həyata keçirilən işlər zamanı Rustavi Tıxali şirkətinin direktor müavini Temur Canilidze əraziyə baxış keçirib. Rustavi Tıxali şirkəti narahatçılığa görə müştərilərdən üzr istəyir. Su təchizatı tam bərpa olunana qədər şirkət əhalini sisternlər vasitəsilə su ilə təmin edəcək. Rustavinin Giga Lopki Panitsi adına Peşəkar Bələdiyyə Dram Teatrında rejissorlara müsabiqəsi keçirilib. Müsabiqədə tələbə rejissorlar iştirak ediblər. Komediya festivalının bitdiyi gün müsəffər heyəti tərəfindən seçiləcək qalib iştirakçı Rustavi Teatrından bir illik təhsil haqqını hədiyyə olaraq alacaq. Xatırladaq ki, rejissorların müsabiqəsi Komediya Teatr Festivalı çərçivəsində təşkil olunub. Komediya Teatr Festivalı sabah başa çatacaq. Gürcüstanda uşaqların 28% piylənmə və artıq çəkidən əziyyət çəkir ki, bu da Ümumdünya Səhiyyə Təşkilatının nəticələrinə əsasən Avropa ölkələri arasında orta göstəricidir. Bugün Avropa ölkəsində məktəb yaşındakı hər üçüncü uşaqda artıq çəki və ya piylənmə problemi var. Bu göstərici bir çox ölkələrdə durmadan artır. Təşkilatın rəyinə Avropa regionunun 33 ölkəsinin məlumatları daxildir. Onlar 2018-2020-ci illər ərzində toplanıb. Araşdırmada 6-9 yaş arası 411 min uşaq iştirak edib. Tədqiqatın nəticələrinə görə artıq çəki oğlanlarda 31%, qızlarda isə 28% daha çoxdur. Çalka gündüz müsbət 11 dərəcə, gecə mənfi 2 dərəcə. Duman isə gündüz müsbət 12 dərəcə, gecə 0 dərəcə. Tetris Xaro gündüz müsbət 11 dərəcə, gecə 0 dərəcə. Bolin isə gündüz müsbət 15 dərəcə, gecə müsbət 3 dərəcə isti olacaq. Marneuli gündüz müsbət 16 dərəcə, gecə müsbət 4 dərəcə isti. Qardabani gündüz müsbət 16 dərəcə, gecə müsbət 3 dərəcə isti olacaq. Tbilisi gündüz müsbət 14 dərəcə, gecə müsbət 3 dərəcə isti. Nəhayət şəhərimiz Rustavidə gündüz müsbət 16 dərəcə, gecə müsbət 4 dərəcə isti gözlənilir.